İyunun 5-də prezident İlham Əliyev Göranboy rayonunda yaradılan region aqroparkın açılışını etdi. İqtisadiyyat naziri Şahi Mustafa Əliyev, Kənd Təsərrüfatı Naziri İnam Kərimi və aqroparkın direktoru Sənnan Qədimov görülən işlərlə bağlı dövlət başçısına ətraflı məlumat verdilər. Bildirildi ki, ümumi dəyəri 30 milyon manat olan aqroparkın yaradılmasına 6 milyon manat dövlətin güzəştli krediti verilib. Uzun müddət istifadəsiz qalmış və yararsız hala düşmüş Göranboy rayonundakı 3500 hektar samuxda isə 1200 hektar torpaq əkin dövriyyəsinə cəlb edilib. Aqroparkda hər birinin tutumu 3000 ton olan taxıl anbarı lar kompleksi və qurutma sistemi inşa olunub. Hazırda 30 rayon üzrə 45 aqroparkın yaradılması işləri davam etdirilir. Artıq Xaçmaz, Şəmkir, Cəlabad və Görənboyda yaradılan aqroparklarda birinci mərhələ üzrə işlər başa çatdırılıb. Onda deyək ki, bu aqroparkda bitkilərin davamlı və keyfiyyətli su təminatını həyata keçirilməsi məqsədi ilə ilkin olaraq 2000 hektar sahədə müasir suvarma sistemi qurulub. Bundan əlavə aqroparka Şəmkir-Samux-Görənboy magistral suvarma kanalından öz axını ilə suvarma suyunun verilməsi təmin edilib. Aqroparkın kollektivi ilə görüşündə prezident İlham Əliyev dövlət Təstə ilə yaradılan bu aqroparkın əhəmiyyətini vurğulayaraq onun yeni iş yerlərinin açılmasında, ölkədə kənd təsərrüfatının inkişafında və ərzaq təhlükəsizliyinin təmin olunmasındakı rolundan danışdı. Qeyd etdi ki, burada yaradılan şərait və gələcəkdə istehsal olunacaq məhsullar idxaldan asıllığı azaltmağa, ixracı isə artırmağa kömək edəcək. Dövlət başçısı son illərdə Görənboyda sosial layihələrin uğurla icra olunduğunu, ölkədə yeni yolların çəkildiyini diqqətə çatdırdı. Vurğuladı ki, Davos iqtisadi forumunun reytinqinə görə Azərbaycan MDV məkanında ən yaxşı yollara olan ölkə seçilib. Bu isə böyük nailiyyətdir. Region Aqroparkın direktoru Sənan Qədimov Prezident İlham Əliyevə onlara göstərilən diqqət və qayğıya görə təşəkkürünü bildirdi. Sonra Dövlət başçısı Aqroparkda ilk buğda biçini prosesini izlədi. Qeyd etdik ki, Aqroparkın texnika ilə təchizatına xüsusi diqqət yetirilib. Belə ki, Aqrolizing açıq səhmdə cəmiyyətindən uzunmüddətli lizinq əsasında Amerika istehsalı olan 20 adda 41 John Deere və Türkiyə istehsalı olan müxtəlif kənd təsərrəfatı təyinatlı texnika və aqreqatlar alınaraq istehsal prosesinə cəlb olunub.